Selam herkese. Bugünkü dersimiz 4. sınıf Fransız Dili Dersliğinden bölüme 2. Parle de ton pays. Ülkenden danış. Parle, parle fiilidir. Danışmak demektir. Parle de ton pays, ülkenden danış. Habite, yaşamak demektir. Şabit, yani təsriflənmiş formasıdır bütün şəxsə vəziklərində. Ö-ə-ə-ə ilə bitən fiilin sonuna fikir verin. Jabit, tu abit, il abit, yəni mən yaşayıram, sən yaşayırsan, o yaşayır. El abit, nous abitons, vous habitez, ils habitent, elles habitent. Biz yaşayırıq, siz yaşayırsınız. Elizabet kişi cinsində onlar yaşayırlar. Elizabet qadın cinsində onlar yaşayırlar. Yəni ö, er, yəni er hərfi ilə bitən fiilin sonu necə təsrifləndi? Sadəcə jabit, yəni er düşür. Daha sonra ikinci şəxsin təkində es qəbul edir. Üçüncü şəxsdə də birinci şəxsin təki kimi təsriflənir. Daha sonra nu da o enes, vu olduğu zaman özet, il olduğu zaman ö ent qəbul şəkilsin qəbul edir. Daha doğrusu sonluğunu qəbul edir. Tu habitu, sən harda yaşayırsan? Tu habit u. J'habite Azerbaycan. Mən Azərbaycanda yaşayıram. J'habite à Baku. Mən Bakıda yaşayıram. Baku se trouve au bord de la mer Caspienne. Deməli, sötxov yerləşir demək, yerləşmək, yerləşir deməkdir. Yəni, oboq kənarda, la mer dəniz deməkdir, Kaspiyan xəzər, yəni la mer Kaspiyan xəzər dənizi. Baku sötxov oboq de la mer Kaspiyan, bu zaman deyirik, Bakı xəzər dənizi kənarında yerləşir. Yəni, deməli, burada bir şey bilmək lazımdır. Abiti feilindən sonra... Abide fiilindən sonra şəhər adı gəlirsə, yəni şəhər adı gəlirsə, abitedən sonra A işlədirik. A. Məsələn, Jabit A Baku, Jabit A Gəncə şəklində deyirik. Əgər ölkə adı gəlirsə isə, ölkə adı olarsa, yəni P, ölkə adı olarsa isə 10 işlədirik. Məsələn, Jabit en Azerbaycan, j'habite en France veyahut j'habite en Espanya şəklində. Yəni, abitif fiilindən sonra şəhər adı işlədiriksə, abitif fiilindən sonra A işlədir, daha sonra şəhər adını işlədirik. Ölkə adı işlədiriksə əgər, abitif fiilindən sonra 10 işlədir, 10 daha sonra ölkə adını işlədirik. Aktivite məşğələ 1, écoute fiilidir. Deməli, écoute dinləmək deməkdir. Yəni, écoute dinlə, tu habites où, Fatima? Sən harada yaşayırsan, Fatima? J'habite en Azerbaycan. Mən Azərbaycanda yaşayıram. Gördüyünüz kimi, ölkə adı işləndiyi üçün, abit fiilindən sonra 10 işlədirik. Yəni, mən Azərbaycanda yaşayıram dediyimizdə 10 əlavə edirik. Tu es azerbaycanais, sən azərbaycanlısan. Oui, je suis azerbaycanais. Bəli, mən azərbaycanlıyam. Tu habites dans quelle ville? Ville şəhər deməkdir. Sən hansı kel, hansı şəhərdə yaşayırsan? J'habite à Baku. Mən Bakıda yaşayıram. Burada da həmsini Bakı şəhər adı olduğu üçün A işlədirik. J'habite à Baku. Mən şəhərdə yaşayıram. C'est la capitale de l'Azerbaycan. Bu Azərbaycanın paytaxtıdır. Baku est grand. Baku est grand. Bakı böyükdür. Oui, c'est une grande ville. Bəli, bu böyük şəhərdir. Şəhər la ville olduğu üçün, yəni qadın cinsində olduğu üçün une grande şəklində yazırıq. Une grande ville. Elle se trouve où? O harda yerləşir? Elle se trouve au bord de la mer Caspienne. O, Xəzər dənizi kənarında yerləşir. Şamil və Anar habitent à Baku. Şamil və Anar
Osi həmçinin deməkdir. Şamil və Anar da həmçinin Bakıda yaşayır. Yenə abid sözündən sonra a işlədirik, çünki şəhər adını işlədirik. No, İlzabit a Gəncə. A şərfi buna lal hərf deyirik, yəni səslənmir. Onun üçün bu da sait səsi. Kim sait səsi o hərfi olduğu zaman necə əlaqə olurdusa, yəni z səsinə keçir. İlzabit şəklində tələffüz edirik. İlzabit a Gəncə. Onlar Gəncədə yaşayırlar. C'est aussi une grande ville de l'Azerbaycan. Bu da həmçinin Azərbaycanın böyük şəhəridir. Activité de məşğələ 2. Complète et écrit. Tamamla və yaz. Deməli, əvvəlcə bura baxaq. Retiens, yadda saxla deməkdir. Yəni, retenir, əldə etmək, yadda saxlamaq deməkdir. Deməli, Fatima abita Baku, on Azerbaycan. Demek bu zaman ise, yani deyirik Fatima Bakı'da yaşayır. A, Bakı'da, Azerbaycan'da yaşayır. Yani ölçü adı olduğu için on. Fatima abita Baku, on Azerbaycan. Fatima Azerbaycan'da, Bakı'da yaşayır. Ele de Baku, o Bakı'dandır. Bu zaman ise haralı olduğunu dediğimiz zaman hardandır o dediğimiz zaman ise dö işlədirik. Etx fiiliyle düzelip yani ele de Baku o Bakı'dandır. Mark ve Cecil habita Paris. Mark ve Cecil Paris'te yaşayır. Ils sont de Paris. Son yine hemcenin etx fiili ile təsriflənir. Təsriflənmiş formasıdır. Ils sont de Paris. Onlar Paris'tendirler. Fatima abid, zaman deyirik, Abaku, ele de Baku. Fatima Bakı'da yaşar, o Bakı'dandır. François est française, François Fransızdır. Elle habite à Paris, Françoise est de Paris. Baku est la capitale de l'Azerbaïdjan. Bakı Azerbaycan'ın paytaxtıdır. Aktivite 3, məşğələ 3. Répond aux questions. Répondre fiilidir. Cavablamaq deməkdir. Suallara yəni cavab vermək, cavab vermək deməkdir. Répond aux questions. O question suallara cavab ver. Fatima abit u. El abit Abaku. Fatima Azerbaycanis. Oui. Elle Azerbaycanız. Fatıma Azerbaycanlıdır. Bəli, o Azerbaycanlıdır. Baku ilə kapital de l'Azerbaycan. Bakı Azerbaycanın paytaxtıdır. Oui. Cümlənin həmçinin geri qalanını yazırsınız. Oui, Baku ilə kapital de l'Azerbaycan. Baku se trouve. Baku yazırıq. Baku. Se trouve au bord de la mer Caspienne. Şamil et Anar habitent où? Ils habitent à Ganja. Aktivite 4, məşğələ 4. Komplet bir diyalog ekri. Komplete fiilidir. Mən bunları hər dəfə fiili yazıram. Çünki məsələn, belə fiilin özünü tamamen bütün şəkildə dəftərə yazaraq, yəni bir lüğət də hazırlaya bilərsiniz özünüz üçün. Komplete tamamlamaq deməkdir. Ekri, ekri fiilidir, yazmaq deməkdir. Komplet le diyalog ekri. Diyalogu tamamla və yaz.
C'est la carte de l'Azerbaycan. Bu Azerbaycan'ın xəritəsidir. Oui. Bəli. C cümləni tamamlarsınız eyni qaydada. C'est la carte de l'Azerbaycan. Bəli, bu Azerbaycan'ın xəritəsidir. Quelle est la capitale de l'Azerbaycan? Azerbaycan'ın paytaxtı hansıdır? Voilà. Budur. C devam edirsiniz buradan itibaren cümleni. C la capitale de l'Azerbaycan. Baku e mesela der etün grande ville. Bakı büyük şehirdir. Oui, bəli, c'est une grande ville. Bəli, büyük şehirdir. Bu büyük şehirdir. Baku se trouve, Baku harda yerleşir? Baku noktaların yerine yazırsınız. Baku se trouve au bord de la mer Caspienne. Observe la carte de l'Azerbaycan. Azerbaycan'ın xəritəsini müşahidə et. Trouve et montre ta ville. Şəhərini tap ve göster. Trouve. Trouver fiilidir. Tapmak demektir. Montre, montrer fiili göstermek demektir. Trouve montre ta ville şehrini tap ve göster. Répond dedik. Répondre fiilidir. Cevaplama, cevap vermek demektir. Répond aux questions, suallara cevap ver. Tu habites, sen nerede yaşayırsan? Comment s'appelle ta ville? Senin şehrinin adı necedir? Ta ville grande, senin şehrin büyüktür. Bu şekilde sualları cevaplayacaksınız. Bugünkü dersimiz bu kadar. Növbəti dərsdə görüşənə dək. Hələlik.